Yeni gündə qonaqlarla söhbət. Respublika və Beynəlxalq Fənn Olimpiadalarının təşkili üzrə koordinator Fuad Məlim Qarayev bizimlə bərabərdir. Fuad Məlim, xoş gəlmişsiniz, sabahınız xeyir olsun. Necəsiniz, əhvalınız necədir? Çox sağ olun, təşəkkür edirəm, siz necəsiniz? Hər zaman yaxşı olasınız, biz də yaxşıyıq. Və yaxın dəqiqələrdə məsələ ilə bağlı istəyirik ki, tamaşaçılarımızı siz məlumatlandırasınız. Fənn Olimpiadalarının söylədik ki, artıq şəhər mərhələsi keçirilib. Bir ümumi məlumat təqdim eləyək, necə keçdi? Sizin də vurguladığınız kimi 4 fevral tarixdə Respublika Fənn Olimpiadalarının rayon və şəhər mərhələsi keçirildi. Deməli, hər il keçirilən bu birlik yarışı əsasən riyaziyyat, fizika, kimya, biologiya, informatika, humanitar fənlərdən isə Azərbaycan dili, tarix və coğrafiya olmaqla 8 müxtəlif fən üzrə keçirilir. Respublika Fənn Olimpiadalarında əsasən biz 9-cu, 10-cu və 11-ci şagirdləri üçün nəzərdə tutulub, ancaq xüsusi istedada və hazırlığa malik olan 7-ci və ya 8-ci şagirdləri də Respublika Fənn Olimpiadalarında iştirak edə bilərlər. 3 mərhələli keçirilən olimpiadanın rayon şəhər mərhələsi keçirildi. Burada nəticələr məlum olduqdan sonra bir Respublika mərhələsinin yarım final turu və sonra isə Respublika mərhələsinin final turu olacaq. Ümumilikdə Azərbaycanın bütün bölgələrində, paytaxt və bütün rayon və şəhərlərində, Naxçıvan Muxtar Respublikasında keçirilən ilk mərhələdə 33 mindən çox şagird iştirak edib. Son illər şagirdlərin sayının artımı onu göstərir ki, şagirdlərin, müəllimlərin olimpiyada olan marağı ciddi şəkildə artmışdır. 3 il əvvəl birinci mərhələdə iştirak edən şagirdlərin sayı 22 min olduğu halda bu il artıq 33 mindən daha çox şagird iştirak edib. Aydın məsələdir ki, olimpiyada iştirak edən şagirdlər istər-istəməz elə ilk mərhələdə suallarla tanış olanda qeyri-standart, bəzən dərsliklərindən kənar suallarla da qarşılaşa bilərlər. Bu, çox normal və təbii haldır ondan ötürü ki, olimpiyada kiçik summativ qiymətləndirmə və yaxud böyük summativ qiymətləndirmə və yaxud ali məktəblərə qəbul imtihanı deyil. Adı üstündə bu olimpiyadadır. Burada suallar standartlara və proqrama müvafiq olan fərqli-fərqli ədəbiyyatlardan soruşula bilər. Burada suallar dünya görüşünü, intellekt səviyyəsini nümayiş etdirəcək suallar soruşulur. Ona görə də böyük ehtimal yaxın bir həftə ərzində biz artıq cavablara emal edib şagirdlərimizə növbəti mərhələyə keçən şagirdlər haqqında məlumat verə biləcəyik. Fad mənim, bax, olimpiyadalarda iştirak bizim şagirdlərimizə nə verir sizin zənninizcə, bir mütəxəssis kimi nə söyləyir? Deməli, Respublika Fənn Olimpiyadalarının keçirilməsinin əsas məqsədi sözün əsl mənasında istedadlı uşaqları aşkar etməkdir, onlarda fənlər olan marağı da artırmaqdır. Və bundan başqa da bilik və bacarığı ilə, xüsus istedadı ilə seçilən şagirdlərin öz bilik və bacarıqlarını nümayiş etdirməyinə imkan yaratmaqdır. Yəni, hər hansı bir məktəbdə oxuyan şagird əgər digər məktəbli yoldaşlarından bərabər daha çox olur və daha çox çalışırsa, biz də istəyirik ki, onların həmin o bilik və çalışmalarının bəhrəsini onların nəyə göstərək. Bundan başqa, Respublika Fənn Olimpiadalarında iştirak edib, deməli, Azərbaycanda orta məktəbləri bitirən şagirdlərin qızıl və gümüş medalına bitirmələri üçün orada maddələrdən birisi də Respublika və yaxud müxtəlif beynəlxalq fənn olimpiada və müsabiqələrdə qalib olmasıdır. Burada qalib olan şagirdlərin elə bir imkanları da yanılır ki, həm də məktəbi qutaranda qızıl və gümüş medalları layiq görürsünlər və bundan başqa biz Respublika Fənn Olimpiadalarının qaliblərini müxtəlif beynəlxalq fənn olimpiadalarının seçmə turları onda həmin olimpiadaları seçmələrinə dəvət edirik. Bilirsiniz, Azərbaycan məktəbliləri bugün etibarilə minimum haradasa bir 10-12 müxtəlif fənlər üzrə beynəlxalq fənn olimpiadalarına iştirak edir və orada ciddi nailiyyətləri var. Həmin beynəlxalq olimpiadalarının seçmə turlarına biz müxtəlif mərkəzlərdə hazırlaşan uşaqlarla bərabər Respublika Fənn Olimpiadalarında nəticələri ciddi mənədə göz qabağında olan şagirdlər də həmin seçmələrə edirik, dəvət edirik. Yəni, Respublika Olimpiadasında özünü göstərmiş bir şagirdin sabah beynəlxalq olimpiadada iştirak etmək imkanı nə olur, yaranmış olur. Bir mərhələdir də, bunlar üçün adlayırlar və beynəlxalq fənn olimpiadalarına. Beynəlxalq fənn olimpiadada iştirak edib qalib olan şagirdlərin ali məktəblərə dövlət imtihan mərkəzinin təşkil edib imtihanda iştirak etmədən qəbul olma imkanları var. Yəni, bu addım-addım gətirib şagirdləri o səviyyə gətirib çıxarıla bilir. Durdu. Fad müəllim, bax, nə qədər şagird iştirak elədi? 33 mindən daha çox şagird iştirak elədi. Burada əsasən daha çox, 7 min, ən çox şagird iştirak edir Azərbaycan dili və riyaziyyat fənnindən. Sonra bu tarix, fizika, biologiya, kimya, ən az iştirak edən şagirdlərimiz informatika fənnindəndir. Düzdür, müasir, yəni texnika və texnologiyanın bu qədər inkişaf elədiyi bir dövrdə, niyə ki, informatikanın az olması? Bir balaca orada sualların və proqramlaşdırmanın, sualların daha qeyri-standart olmasına qədər uşaqları biraz çəkinir. Ancaq mən sizə söyləyim ki, keçən il bu sayı 420 idi.
bu sayı 721-dir. Orada da ciddi şəkildə bir artış nədir özünü göstərir. Respublika fənn olimpiadalarında sualların təşkili ilə əlaqədar xüsusi bir Cənab Nazirin müvafiq əmrinə əsasən müsüllər heyəti yaradılır. Bu müsüllər heyəti əsasən ali məktəblərin, ali professorlarından ibarət olan müəllimlərimizdir ki, onlar bir araya gələrək sualları şagirdlər adına tərtib edirlər. Fəsturuz onu şagirdlər tərtib edirlər. Yaşına uyğun olsun, dünya görüşünə əhatə edə bilsin. Tamamən doğrudur. Olimpiadanın qaydalarına uyğun olaraq. Demək ki, bu işin üstündə belə xüsusi işlənilir də? Əlbəttə, bilirsin necədir. Yəni, bəzən ola bilirsin ki, yarış olan yerdə, olimpiad olan yerdə, müsabiq olan yerdə hər zaman tapşırıqlara kifayət qədər yaxşı cavab verənlərlə bərabər orada iştirak edib verməyənlər olacaq. Qaliblər də olur, və qaliblər də olanlar. Məqlub deməyək, qalib olanlar da olur və o istənilən nəticəni göstərməyən şagirdlərimiz də olur. Və istər-istəməz təbii olaraq da müəyyən şeylər əldə edə bilməyəndə biz müəyyən şeylərdən narazı ola bilirik. Bu da təbii olan bir haldır. Bəzən adi məsələdir ki, müsül hərəyyətində bəzi şeylər gözündən qaça bilir, bəzi suallar daha çətin soruşula bilir, bəzi suallar daha asan təqdim olunmuş ola bilir. Ancaq burada hər kəs bundan əmin ola bilər ki, çalışılır ki, mümkün mərtəbə keyfiyyətli və şəffaflıq və obyektivlik çərçivəsində bu olimpiyada keçirilsin. Harada keçirildi bu olimpiyada? Respublika fənn olimpiyadaları, deməli, dediyimiz kimi hər rayon şəhərlərində keçirilir. Bilirsiniz, Respublika fənn olimpiyadanın təşkil və keçirilməsinin qaydalarına əsasən öncədən müvafiq olaraq yerli təhsil idarəetmə orqanları tərəfindən yerli təşkilat komitələri yaradılır. Bir təhsil nazirinin nəzdində Respublika təşkilat komitəsi var, bir də yerli təşkilat komitələri var. Rayon şəhər mərhələsinin keçirilməsi yerli təşkilat komitələrinə tapşırılır. Respublika təşkilat komitəsi tərəfindən sual kitabçaları, müvafiq olaraq cavab kartları hazırlanır və yerlərə göndərilir. Orada isə bundan məsul olan şəxslər həmin olimpiyadan yerlərdə keçirilir. Bakıda, paytaxtda 14 müxtəlif mərkəzdə keçirilib. Sadəcə bu il sifariş olunandan daha çox şagirdin iştirak etdiyi üçün 1-2 mərkəzimizdə bəzi şagirdlər üçün olimpiyada belə deyə də 15-20 dəqiqə gecikmə ilə başlayıb, ancaq gələnlər hər birisinin olimpiyada iştirakı təmin edilib. Sonraki mərhələ isə, Respublika mərhələsinin yarım final turunda isə, adın məsələdir ki, burada bütün təşkilatı işləri Respublika Təşkilat Komitəsi üzərinə götürür. Ölkənin 10 müxtəlif şəhərində, belə deyək, mərkəzində bu ayrı-ayrı seçilir. Məsələn, tutaq ki, Şəkidə keçirilən olimpiyada yarım final turuna Bələkəndən, Zaksaladan, Qaxdan, Oğuzdan, Qəbələdən olan bütün şagirdlər həmin o mərkəzə gəlirlər və o mərkəzə keçilir. Oradakı bütün nəzərat, bütün təşkilatı işlər Təhsil Naziri tərəfindən təyin edilmiş insanlar və eyni zamanda adi məsələdir ki, Yerli Təşkilat Komitəsinin nəzərat altında bu işlər təşkil edilir. Böyük ehtimal bizdə qaydalarda belə yazılır ki, rayon şəhər mərhəsinin nəticələrinə əsasən 60%-dən yuxarı nəticə göstərmiş şagirdlər bir sonraki mərhələyə dəvət ediləcəklər. Yarın final turun nəticələrinə əsasən isə hər fəndən ən yaxşı 60 şagird fənn olimpiadalarının final mərhələsinə dəvət ediləcək. Bəli, finalda iştirak edən şagirdlərin hər birinə iştirakçı sertifikatı təqdim olunur. İştirak edənlərin 50%-nə isə müvafiq olaraq birincilik, ikincilik, üçüncilik diplomu və qızıl, gümüş, bürünc medallar təltif edəcək. Adil məsələdir ki, Təhsil Naziri Təşkilat Komitəsi tərəfindən şagirdlərimizə müxtəlif qiymətli hədiyələr ediləcək, təqdim ediləcəkdir. Amma bu mərhələnin nəticələri hələ ki açıqlanmır. Mərhələnin nəticələri hələ ki açıqlanmır. Biz dünən olimpiyada həftənin bazar günü keçirildi. 5 fevral tarixində biz yerlərdən cavab kartlarının geri dönüşünü təmin elədik və hal-hazırda bizim bu işlə məşğul olan qiymətləndirmə mərkəzimiz cavab kartlarının emalı və onların qiymətlənilməsi məşğuldur. Bəzən olur ki, kodlaşdırmada bəzi şagirdlərimiz ya bölməsini qeyd eləmirlər səhvən, ya fənnini qeyd eləmirlər, ya sinifini qeyd eləmirlər. Əlbəttə, bütün bu cavab kartlarının geri göndərilmədən onlarla koordinasiyalı tam təkmilləşdirmək üçün bir balıcan alır, vaxt alır. Normalda biz qaydalarda yazırıq ki, düzgün kodlaşdırılmayan cavab kartları nəzərə alınmayacaqdır. Ancaq bəzən şagirdlərin xırda səhvləri üzündən onların talihlərini də sol altına qoymaq olmaz. Ona görə çox həssas yanaşılır ki, hər bir qiymətləndirmə mərkəzinə gələn hər bir cavab kartı qiymətləndirilsin və şagirdə onun nəticəsi elan edilsin, bildirilsin. Düzgün qiymətləndirilsin. Bəzən bəlkə də şagirdlərə elə gəlir ki, olimpiyadalarda iştirak eləmək üçün əlaçı olmaq lazımdır, bütün fənləri yaxşı bilmək lazımdır. Amma bu da elə böyük bir şərt deyil, deyil mi? Bunu çox düzgün vurğuluyorsunuz. Bəzən valideynlərimiz və yaxud bəzən, hətta bəzən müəllim heyətimiz belə müraciətlər olur ki, bizim şagirdlərimiz 650-700 bal
sınaqları toplayırlar, məktəbdə əla çıxırlar. Ancaq gəlirlər, məsələn, bu əsasən dəqiq fənlərdə bu olur. Kimiyadan, riyaziyyatdan heç sizin olimpiyadan 50% nəticəsini göstərə bilmirlər. Birincisi, bunu hər kəs çox yaxşı başa düşməlidir ki, olimpiyada ilə, olimpiyada bir balaca fərqli proqramdır. Düzdür, bizim rayon şəhər mərhələsində biz balaca sualları o şəkildə tərtib eləməyə çalışırıq ki, burada sözün əsl mənasında məktəbdə yaxşı oxuyan şagirdlər və müəyyən hazır olan şagirdlər bu mərhələrdən rahatlıqla keçə bilsinlər və yaxud o sualları həll edə bilsinlər. Ancaq istər-istəməz olimpiyadada yüksək nailiyyət əldə etməkdə ötürü şagirdlərin qeyri-standart riyazi və yaxud fiziki məsələlər həll etməyə bilmələri lazım. Məntiqi hardakı qabiliyyətlər olmasın, dünya görüşü olmaq lazım. Çünki, məsələn, tutaq ki, məsələn deyirəm, Azərbaycan dili fənnindən hər hansı bir standart varsa, o standarta uyğun suallar şərt deyək elə mütləq dərslikdə olan suallar olsun. Dövlət proqramla standartlara uyğun suallar başqa-başqa ədəbiyyatlardan da soruşulur burada, müstəriyyət tərəfindən soruşula bilər. Dediyiniz kimi, bu adi qaydada keçirilən imtihan deyil, bu olimpiyada da fərqli bir dəyər. Burada biz, belə deyək də, ölkə üzrə, biz hər bir dənə fəndən danışsaq, məsələn, riyaziyyat fəndən danışsaq, riyaziyyat fəndən biz ölkədə ən yaxşı 30 şagird axtarırıq. O, ən yaxşı 30 şagirdi seçməkdə ötürü də adi məsələ ki, müstəriyyəti sualları elə tərtib eləmədilər ki, çox oxuyan, çox hazırlığı olan, ciddi şəkildə məşğul olan, qeyri-adi bilik və bacaqları malik olan uşaqları nəyək, tapaq və onları üzə çıxarlıq. Uğur olsun olimpiyadada iştirak edən bütün bizim şagirdlərimizə, istedadlı şagirdlərin, istedadlı olanların ümumiyyətcə yolu həmişə açıqdır. Ülkəmizdə belə insanlara, belə şagirdlərə böyük qayğı, dəstək var. Elə olimpiyadaların keçirilməsi də bu məsələyə xidmət edir və olimpiyadada iştirak bir balaca o belə deyək də məktəb fənnindən, proqramından həm də əlavə bilik və bacarığa sahib olmaq, üstünlüklərə sahib olmaq deməkdir. Tamamən doğrudur. Mən sadəcə bir şey vurgulamaq istəyirəm ki, bizim son 3 ildə Beynəlxalq Respublika Olimpiyadasının qalib olan şagirdlərin, ali məktəb göstəriciləri ortalaması 650 baldan üstündür. Yəni elə bil ki, uyğunlaşma var. Bəli, orada da. Burada artıq tamamlama görsənir. Fatma, biz dərin təşəkkürümüzü bildirik sizə. Çox sağ olun. Çox sağ olun, biz təşəkkür edirik. Oldu zənnimizcə. Vacib məqamları açıqlaya bildik. Uğurlar arzulayırıq sizə. Çox sağ olun, təşəkkür edirik. Gəldiyiniz üçün minnətdarıq. Sağ olun. Əziz tamaşaçılar, bizim efirimiz davam edir.